hər kəsi bir sual narahat edir. Nə baş verdi? Niyə hərbçimiz ölü tapıldı? Yəni, niyə itkin düşdü? Və yenə də suallar var, müxtəlif fikirlər səsləndirənlər var. Hətta hərbçinin öldürüldüyünə dair xəbərlər tirajlayan Telegram kanalları da var. Mən istəyərdim ki, siz bu suala cavab verəsiniz ki, əslinə qalsa nə olub? Yəni, yəqin ki, bunun bir açıqlamasını hüquq mühafizə orqanları araşdırmadan sonra verəcəklər. Bu, ümumiyyətlə, ayrı-ayrı hərbi hissələrdə özbaşınalıqdırmı, məsuliyyətsizlikdirmi, nəzarətsizlikdirmi? Buyurun. Elə ilk andaca mən Ceyhun Hüseynovun doğmalarına, əzizlərinə səbr və dözüm arzulayıram. Əlbəttə ki, çox ağır hadisədir. Və deyim ki, bu Naxçıvan Əlahiddə Ümumi Qoşun Ordusunun ərazisində baş verən ilk hadisə deyil. Bilirsiniz ki, bundan əvvəl də Naxçıvanda bu cür hadisələr olmuşdu. Və ümumiyyətlə, mən Müdafiə Nazirliyinin rəhbərliyinə dünən, yəni sosial şəbəkə üzərindən bir çağırış ünvanlanmışdım ki, bu hadisə ilə bağlı, ümumiyyətlə, yəni Naxçıvanla bağlı çox ciddi addımlar atılmalıdır və uzun illərdir, təəssüflər olsun ki, Müdafiə Nazirliyin, bilmirəm, Nazirliyin ya kimlərinsə gücü çatmır Naxçıvan Əlahiddə Ümumi Qoşun Ordusu ilə bağlı ciddi addımlar atsın. Vasif Talıbovun Naxçıvan Ali Məclisinin sədrliyindən dəyişindən sonra orada bütün qurumlarda, yəni Fuad Nəcəfli gələnə qədər, gələndən sonra daha doğrusu, istər Fövqəladə Hallar Nazirliyi, istər Dövlət Sərhəd Xidməti, Daxili İşlər Nazirliyi, bütün qurumlarda dəyişiklik baş verdi. Amma sən demə, Naxçıvan bir Kərəm Mustafayeva bağlıdır. Naxçıvandan Kərəm Mustafayevi ayırsalar, Naxçıvanda həyatda yanacaq. Amma mən dünən bu cür, yəni ağıllı, savadlı xidmətin başa çatmasına artıq bugün 19 gündür də, dünən 20 gün qalmış bir ağıllı, savadlı balamızın özü də Azərbaycan Diplomatik Akademiyasının nümunəvi tələbələrindən biri olmuş, yəni uşağın Akademik Zərifə Əliyev adına liseyi qızıl medalla bitirmiş, 627 balla beynəlxalq münasibətlər ixtisasına yiyələnmiş bir ağıllı gələcəyin, gələcəyimiz olan bir balamızın yəni bu cür itirilməsi əlbəttə ki, məni yandırır, açıq demək lazımdır. Mən onu heç kimdən ayırmıram, amma inanın ki, o uşaq indi verilən məlumat ondan ibarətdir ki, həm Yaponiyada olub, həm İsraildə təhsil alıb və vicdanlı övlad kimi gedib bir illik xidmətinə. Bugün də səhər saatlarında yeni bir xəbər oxudum ki, itkin düşməzdən bir neçə saat əvvəl ailəsi ilə danışıb və tezliklə xidmətdən evə qayıdacağını bildirib. Ali təhsilli, təcrübəli, həyat təcrübəsi digərlərindən az olmayan bir uşağın nədən itkin düşməsi mənim üçün şəxsən qaranlıq qalır və mən açığın deyim ki, Afət xanım, bir mətbuat nümayəndəsi olaraq, bir cəmiyyətin üzvləri olaraq bizim də çox böyük günahımız var. Biz bu cür faktları səsləndiririk, sonra bu faktları faktların ardınca gedmirik. İndi hərbi prokurorluq da elan edib ki, cinayət işi açılıb. Onsuz da biz bilirik ki, burada qeyri-adi nə isə yoxdur. Yəni, həmişə hadisə baş verəndə cinayət işi başlanılır. Amma o cinayət işinin nə ilə yekunlaşdığını biz bilmirik. Çünki həm Azərbaycanda bir qapalılıq var, orduya bir nəzarət mexanizmi yoxdur. Nəzarət mexanizmi olan yerdə də təəssüflər olsun ki, mən bugün səhər saatlarında indi adını çəkməyəcəm, reklam eləməyəcəm. Baxıram, Azərbaycanın ciddi-ciddi kişiləri yığışıblar bir qadının başına, nə bilim, onun kitabının təqdimatında iştirak edirlər. Halbuki, yəni, başqa məsələlər var ortada. Və bu cür hadisələrə reaksiya verməli olan ziyalılarımız bu günləri tamam başqa yolu tutublar. Nə onun yazıçılar ittifaqı, nə onun nə bilim, axsaqqalları, nə onun ağ bilçəkləri, nə ordu ilə bağlı olan şəxslər ümumiyyətlə bu cür hadisələrə münasibət bildirmirlər. Mən hesab eləyirəm ki, bir azərbaycanlı kimi bu günləri deyir, bu cür faktlara biz susuruqsa, sabah bundan da ağır faktlar baş verər. Ona görə mən hesab eləyirəm ki, deməli, Ceyhun Hüseynovun faciəli şəkildə
Azərbaycanın ən savadlı, təsəvvür edin 627 bal elə belə bal deyil. Yəni ölkədə keçid balı 700-dür. Yəni bilirsiniz ki, təhsilimiz hansı vəziyyətdədir. Bu günləri bərli bəzəkli nazir müavinləri var. Hara baxırsan, cavanlar idarə edirlər, amma o cavanların ortaya qoyduğu nəticə məni, yəni açıq demək istəyirəm, qane eləmir. Bununla çox ciddi məşğul olmalıdırlar. Yəni mən hesab edirəm ki, bu hadisə elə fakt olaraq indi araşdırma aparıldığı kimi deyil. Yəni bunun axırına çıxılmalıdır ki, necə oldu bu uşaq yolunu azdı, nə bilim dumana düşdü. Bəlkə doğrudan da orada nəyisə hadisə baş verib. Bir sözlə, yəni böyük faciədir. Mən yenə də demək istəyirəm ki, bilirsiniz, ermənilər bununla bağlı məlumat yaydılar. Mənim də fikrimi bizim dostlarımız, həmkarlarımız soruşdular. Mən dedim ki, ümid edirəm ki, tezliklə Ermənistan, bilirsiniz də, bundan əvvəl bizdə Akşin Bəbirovla, deməli Hüseyn Axındov, iki əsgərimiz Naxçıvanda, yəni yol azmışdılar, Ermənistan tərəfə keçmişdilər. Biz o araşdırmanın da nə ilə nəticələndiyini bilmədik. Əsəbdən az qala dilim də topu vurur. Ona görə də bu Ceyhun Hüseynovla bağlı, bilirsiniz, yəni məsələ araşdırılmalıdır. Bu kimliyindən asılı olmayaraq, generaldır, general paqonu sökülməlidir. Üzr istəyirəm, polkovnikdir, polkovnik paqonları, nə bilim, çavuşdur, çavuş kimi cəzasını almalıdır. Yetər artıq, Azərbaycanın gələcəyi olan uşaqları itiririk və sonra da afuf eləməyən elə məsələni yekunlaşdırır. Bir də bir söz deyim, bilirsiniz ki, Ceyhun Hüseynov şəhid olan əmisinin adını daşıyırmış. Yəni, təəssüf ki, onunla eyni taleyi də bölüşdü. Bilirsiniz, Afət xanım, gəlin, yəni burada bir qədər, yəni əgər əmisi müharibədə şəhid olmuşdursa, amma bu Ceyhun müharibə şəraitində yəni olmadı. Yəni bu suallar da var ki, baxın, müharibə bitib, yəni müharibə yoxdur. Yəni müharibə olmayan bir dövrdə biz hərbçilərimizi itiririk. Yəni bu doğrudan da dəhşətlidir. Yəni bunun bir məsuliyyətini dərk edən varmı? Ümumiyyətlə bu nəyə hesablanır? Niyə bu addımlar atılır? Yəni duman idisa, dumanda azma söhbəti idisə, yəni bir neçə belə hallar təkrarlanıb. Bu ilk belə hal deyildi. Siz də xatırlatdınız. Akşin Bəbirov, Hüseyn Axundov, onlar da elə Naxçıvan istiqamətində azaraq keçmişdilər Ermənistan tərəfə. Və onlar sağ salamat şükür ki, geri qaytarıldılar. Amma burada da yenə öncədən dumanda azma deyilən bir fakt, informasiya təsdiqləndi. Hər halda Müdafiə Nazirliyi bu xəbərləri yaydı. Amma yəni dumanda azmışsa bəs ölümünə səbəb nədir? Yəni dumanda aza bilər, başqa bir əraziyə keçə bilər, amma bu Azərbaycan ərazisini tərk etməyib. Meyid Azərbaycan ərazisində tapılıb. Yəni burada açıq qalan suallar çoxdur. Hər kəsi ciddi narahat edən suallar var ki, hər kəsin övladı hərbi xidmətdədir və hər kəs öz övladının bu dəqiqə taleyindən çox narahatdır. Yəni müharibə şəraitində başa düşürük, müharibə itkisiz ötüşmür, müharibədə şəhidlərimiz olur və onlar şəhid olurlar. Amma müharibə olmayan dövrdə bu cür hadisələrin olması doğrudan da çox dəhşətlidir. Əfəz xanım, məsələ burasındadır ki, bilirsiniz, gələn ayın 1-dən, iyulun 1-dən orduya növbəti çağırış başlayır da. İyul ayının 1-dən prezidentin fərmanı ilə, sərəncamla, yəni orduya çağırış başlayır və mən dəfələrlə, yəni illərlə də müşahidə edirəm və sanki çağırış öncəsi bəzi maraqlı qüvvələr, bəzi maraqlı dairələr gərginlik yaradırlar, bu cür faciələr, bu cür hadisələr. Bir növ insan indi var, sabah mənim övladım tutaq ki, hərbi xidmətə gedəcək. Mən bu cür faktı eşidirəm və mən bugün səhər saatlarında baxdım. ADO Universiteti də öz rəsmi səhifəsində həm Azərbaycan, həm də ingilis dilində Ceyhun Hüseynovun faciəli, yəni ölümü ilə bağlı bir məlumat paylaşmışdı. Bilirsiniz, mən buradan hörmətli Hafiz Paşayeva, yəni ADO-nun rektoruna müraciət edirəm. ADO-nun orada olan tanıdığım dostlara müraciət edirəm ki, bu məsələni diqqətdə saxlasınlar. Mən də yenə də deyirəm, bəzən Afət xanım, bu nə birincidir, nə sonuncudur. Yəni, bu cür hadisələr araşdırılmalıdır, ictimaiyyətə məlumat verilməlidir. Bugün Azərbaycanda çox böyük bir boşluq var. Yəni, bu boşluqda məmurlar yetərincə istifadə edirlər. Bundan hərbi prokurorluq da öz məqsədləri üçün istifadə edir. Bu məlumat yayılır ki, hərbi prokurorluq deyir ki, cinayət işi açıb. Başa düşürəm, yəni cinayət işi açmayacaqdır. Yəni burada iki günə öz ərazimizdə əsgər nədən öldü?
Yəni bunu güllələdilər, öldü, öz-özünə qəsd elədi, bunu bəlkə nəyisə hansısa bir faktı bildiyinə görə niyə məhz bu ağıllı, savadlı bir uşaq itkin düşməlidir və niyə tək olmalıdır? Yenə də söhbət ondan gedir ki, hava şəraitinə bu komandirlər nə ilə düşünürlər? Bilirsən ki, yağış yağır. Bax, bugün baxırı görür İsmailıda, yəni yağışın fəsadları necə ağır nəticələr yaradıb Lahıcda və digərləri. Bu hidrometeorologiya mərkəzinin məlumatları var, əməliyyat növbətçisinə məlumatlar verilir, əməliyyat növbətçi yerlərə məlumatlar verilir. Yenə də deyirəm, Ceyhun Hüseynovun faciəli şəkildə həyatını itirməsi ilə bağlı xeyli qaranlıq məsələlər var. Mən yenə də deyirəm ki, elə sizdi, bizdi, bir-iki günə prokurorluğa müraciət eləməli, onlar bu məsələyə aydınlıq gətirməlidirlər ki, ilkin yəni məlumat nədir? Elə itkin düşdü və nəşi tapıldı, bununla məsələ bitmir. Nəşi niyə tapılmalıdır? Güllə yarası alıb, acından ölüb, üzr istəyirəm, vəhşi heyvan onu parçalayıb, minada partlayıb. Allah uzaq eləsin, yəni 50 dənə suallar var, elə də Afət xanım, ona görə insanlar, əlbəttə ki, insanları düşündürür.